İndoneziyada 10 nəfəri daşıyan sərnişin təyyarəsi radarlardan itib. Hadisə ölkənin Cənub Sulavesi Maros əyalətində qeydə alınıb. Yerli medianın məlumatına görə göyərtəsində 7 ekipaj üzvü daxil olmaqla 10 nəfərin olduğu təyyarə ilə əlaqə qəfil kəsilib. İndoneziya Hava Nəqliyyatı şirkətinə məxsus ATR-42-500 tipli təyyarədən son siqnal Maros bölgəsi üzərində olarkən alınıb, bundan sonra təyyarə ilə əlaqə tamamilə itib. Hadisədən dərhal sonra axtarış xilasetmə əməliyyatlarına başlanılıb. Səlahiyyətli qurumların açıqlamasına görə aparılan axtarış xilasetmə işləri zamanı qəza ehtimalını təsdiqləyən insan cəsədləri aşkar edilib, lakin ölənlərin dəqiq sayı hələlik açıqlanmayıb. Xilasedicilər çətin hava şəraiti və mürəkkəb relyefə baxmayaraq ərazini yoxlayır. Tapılan cəsədlərin kimliyinin müəyyənləşdirilməsi üçün müvafiq prosedurlara başlanılıb. Rəsmilər qəzanın dəqiq səbəbinin araşdırıldığını və nəticələrin istintaq yekunlaşdıqdan sonra açıqlanacağını bildirir. Hadisə ilə bağlı məlumatlar yeniləndikcə ictimaiyyətə təqdim olunacaq. Rusiyada əcnəbilərlə bağlı genişmiqyaslı deportasiya prosesi həyata keçirilib. Son 3 gün ərzində Rusiyanın Novosibirsk vilayətində məhkəmə orqanları ölkəyə giriş və ya ölkədə qalma qaydalarını pozan 97 əcnəbi vətəndaşın deportasiyası barədə qərar çıxarıb. Rəsmi məlumatlara görə deportasiya olunanlar arasında 7 nəfər Azərbaycan vətəndaşı da yer alır. Ən çox ölkədən çıxarılan şəxslər isə Özbəkistan vətəndaşlarıdır. Belə ki, ümumilikdə 41 özbək, 29 tacik, 16 qırğız və 4 Qazaxıstanlı Rusiyadan deportasiya edilib. Bildirilib ki, sözügedən şəxslər Rusiya Federasiyasının miqrasiya qanunvericiliyini pozduqları üçün məhkəmə qərarı ilə ölkə ərazisindən çıxarılıblar. Səlahiyyətli qurumlar vurğulayır ki, miqrasiya qaydalarına nəzarət tədbirləri davam etdiriləcək və qanun pozuntularına qarşı sərt addımlar atılacaq.